Buyurun. Rusya tarafını korkuya salan daha bir mesele de var. Son günler bu HIMARS tipli silahların ve bunların uğurlu neticeleri. Artık Ukrayna rəsmiləri açıq şəkildə Kırımda yerləşən işğalçı Rusiyaya məxsus hərbi obyektlərə zərbələr indirəcəklərini deyirlər. Bu sözləri Kanal 13-ün əməkdaşı İdraş Cəmalbəyli səsləndirib. Jurnalist bu kimi anonsların Rusiya tərəfində böyük qorxu yaratdığını bildirib. Rusların ən böyük silah-sursat anbarları, ən çox canlı qüvvələri məhz Kırımda yerləşir deyə İdraş Cəmalbəyli əlavə edib. Artıq Ukrayna tərəfi, Ukrayna yüksək rütbəli zabitləri, dövlət rəhbərliyinin nümayəndələri artıq açıq aşkar Ukraynanın Kırım ərazisində yerləşən Rusiyaya məxsus silah-sursat anbarlarını da vuracağı barədə anonslar verir. Bu da onlar üçün, Rus işğalçıları tərəfi üçün çox böyük bir qorxu yaradıb. Bildiyiniz kimi, ən əsas Kırım mostu, Kerçinski most adlanır da, yəni həmin ərazinin vurulması barədə məlumatlar gedirdi və oranı çox böyük qüvvə qovdu. Hal-hazırda Rusiyaya məxsus bir böyük bir qüvvə həmin Rusiya artıq ora belə deyək də Luhansk qoruyor. Oradan quru yol təmin edib deyəsən sən hələ mənimsə Kırıma. Quru yol var, amma rusların böyük bir bazaları, silah sursat anbarlarının böyük bir hissəsi, həmçinin canlı qüvvələri orada yerləşir. Və bu barədə Ukrayna kəşfiyyatının əlində tutarlı məlumatlar var. Yəni bu barədə dəqiq məlumatlar olduğundan həmin ərazidə müəyyən silah sursat anbarlarının olduğu, həmin ərazidə silah sursat istehsal edən və təmir silah sursat və məhv edilmiş yararsız salınmış texnikanı təmin edən zavodların olması Ukrayna tərəfini hərəkətə gətirib. Yəqin ki, yaxın günlərdə artıq Ukrayna tərəfi Kırımda yerləşən ruslara məxsus həmin silah sursat ambarlarını, bazılarını məhv edəcək. Aha, deməli biz gözləməliyik Kırımın azad olunması Bəli. Bu həftə, qarşıdakı həftə bizi çox ağır bir həftə gözləyir və bir çox məsələlərə, bir çox suallara bu həftə yəqin ki aydınlıq gələcək.